Rəqsəmizə daxil olan daha bir məlumatı olduğu kimi sizlərə təqdim edirik. Məlumatda deyilir, Salih Məmmədovun sədaqətli işçi Tırağov Nizaminin mal, qara və qoyun sürüləri, arı təsərrüfatı bütün Kəlbəcəri işğal edib. Kəlbəcər bu dəfə də işğal altına düşdü. Qarabağ azad olunmamışdan əvvəl Azər Avtoyol Açıq Səhmdar Cəmiyyətinin Bahalı Şefi Salih Məmmədov Göygöl rayonu Aşıqlı kəndinin girişində özünə dəbdəbəli ailəvi istirahət mərkəzi ucaldı. Dəyəri milyonlara varan məkanı Salih Məmmədovun yol kənarı inşa etdirdiyi Semis adlı yanacaq doldurma məntəqəsi də müşayiət edir. Göygöl, Aşıqlar kəndi yaxınlığındakı Semis adlı yanacaq doldurma məntəqəsi. Əldə edilən məlumata görə, Salih Məmmədov sözü gedən istirahət mərkəzinin sabiq icra başçısı Arif Seyidovun xeyir duası ilə qanunsuz əsaslarla, yəni təpəlikdə yerləşən hektarlarla kənd təsərrüfatı təyinatlı torpaq sahəsi üzərində qanunsuz olaraq tikdirə bilib. Bunun müqabilində isə ötən illərdə Göygöl-Aşıqlı yolunun həmin əraziyə düşən hissəsində yol infrastrukturunun abadlaşdırılması və genişləndirilməsi işini özünün, qurumun ON vəsaiti hesabına həyata keçirib. Məkanda onlarla müasir tipli koteklər, böyük otel əyləncə binası, uşaqlar üçün ayrıca əyləncə mərkəzi, kupe və çardaqlar var. İstirahət mərkəzində təkcə yay mövsümü üçün deyil, qonaqların il boyu istirahət etmələri üçün fəaliyyət nəzərdə tutulub. Göygöl, Aşıqlar kəndindəki dəyəri 18 milyon manat olan istirahət mərkəzi. Torpaqlarımız azad edilənə dək Azərbaycanın hər yerinə səpələnmiş Salih Məmmədovun obyektlərinin əksəriyyəti deyilənə görə, Yollar Kralının ən sədaqətli işçisi olan, məclislərdə onun ayaqqabılarına əmr olmadan cütləyən Tırağov Nizami adlı birisi idarə edir. Elə sədaqətinə və etibarlığına görə Tırağov hazırda Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi Yaşıllaşdırma və Ekologiya İdarəsinin müdiri təyin edilmişdir, amma onu rəsmi idarədə görən olmayıb budur. İşğaldan azad olunmuş Kəlbəcərdə yolların çəkilişi zamanı AYADA-nın bir çox texnikaları bu bölgəyə cəlb edilsə də, İşlərin görülüb qurtarılmasına baxmayaraq texnikalar burada dövlət büdcəsi hesabına qalmaqdadır və fiziki və hüquqi şəxslərə icarəyə verilərək pullar qazanılır. Hələ bu harasıdır. Yollar Kralı Kəlbəcərin azad olunmasından sonraki çətin günlərdə bütün yol strukturunu gecə-gündüz bilmədən qaydasına qoyan Rayon Yol İstismar İdarəsi MMC-nin müdiri olmuş Aqil bəyi özünün Tırağov Nizami kimi ən yaxın bildiyi Firdovsi ilə əvəz etmişdir. Əvəzləmənin sirri isə kimsəyə aydın olmasa da, bizə məlumdur ki, 10 minlərlə mal qaranın, qoyun quzunun Kəlbəcərdə oturulmasına, geniş arıçılıq təsərrüfatının inkişaf etdirilməsi üçün AYADA-nın texnikalarından gembol istifadə etmək asan olsun. Kimsə etiraz etməsin ki, bəs dövlətin işi qaldı və s. bəhanələr. Bəli, indi Tırağovun başı Kəlbəcərdəki arılara, danalara, öküzlərə, inəklərə, qoyunlara və nə qədər qarışsa da Göygöldəki istirahət mərkəzini də Aşırlı kəndindəki İmişli yolundakı Semeyim yanacaq doldurma məntəqələrini də əvvəlki kimi olmasa da hesabatlar vaxtı özünü obyektlərə yetirə bilir. Hesab edirik ki, bu adamı ikinci dərəcəli əmək ordeni təltib edilməsi üçün AYADA rəhbərliyi cənab prezidentə tezliklə təqdimat yazacaqdır. Əvvəlcədən təbrik edirik. İddialarla bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.